Şah İsmail 1487-ci ildə Səfəviyyə təriqətinin rəhbəri Şeyx Heydər və Uzun Həsənin qızı Aləmşah bəyimin oğlu olaraq Ərdəbildə dünyaya gəldi. 1488-ci ildə Tabasaranda Şirvanşah qoşunu ilə döyüşdə Qızılbaşıya məğlub oldu. Şeyx Heydər isə döyüşdə əlaç oldu. Qardaşı Sultan Əlinin ölümündən sonra 1494-cü ildə 7 yaşında Səfəvi təriqətinin şeyxi oldu. 1501-ci ildə Təbrizə daxil olub özünü şah elan etdi və beləliklə Səfəvilər dövlətinin əsasını qoydu. Şah İsmail qüdrətli və güclü strateq idi. O ordusunu 12 imamın şərəfinə 12 yerə bölürdü. Hakimiyyəti boyu 14 ölkəni və 357 şəhəri fəth etmişdi. Onun dövründə 100-ə yaxın döyüş olmuş və bu döyüşlərdən 3-də 1-dən çoxunda özü şəxsən iştirak etmişdir. Bu döyüşlərdən yalnız birini Osmanlılara qarşı keçirdiyi Çaldıran döyüşündə məğlub olmuşdur. Cabanı, Şərur, Alma bulağı, Ceyhan çayı, Mərv, Ceyhun çayı, Çaldıran döyüşləri şahın ən böyük meydan müharibələri hesab oluna bilər. Şah İsmail bununla yanaşı güləşi döşək üstünə gətirən ilk pəhləvandır. Onun dövründə bir çox zorxanalar, yəni güləş salları açılmış və bu idman növü geniş yayılmışdı. Şah İsmail həm də türk dilini rəsmi dövlət dili kimi elan edən ilk hökmdardır. Eyni zamanda türk dilində heca vəzində şeir yazan ilk şairdir. Şah İsmail dövrünün dindar lideri idi. O şiəliyi rəsmi dövlət dini elan etmişdi. Şah İsmail cəsarəti və mahir sərkərdə idi. Rəqibləri döyüş çadırlarını izləyərkən o meydanda ordunun qabağında döyüşürdü. Solaxan olmasına baxmayaraq bütün əmirlərindən güclü idi. Təkbiləş döyüşdə rəqibləri onun qarşısına çıxmağa cəsarət etmirdi. Şah İsmail zahir görünüşü haqqında mənbələrdə Ağbəniz, Şabaldı saçlı, orta boylu, enli kürək, solaxay, bığ saxlayan biri olduğu yazılır. Şahın 5 həyat yoldaşı, 6 oğlu, 8 qızı olduğu qeyd olunur. Şah İsmail 1524-cü ildə Sərabda vəfat etdi. Nəşi Ərdəbilə aparılıb, ulu babası olan Şeyx Səfəvi məqbərəsində dəfn edildi.